X100 min nəfərlik muzdlu işçinin əmək haqqlarının müəyyən hissəsinin ödənilməsi üçün sahibkarlara dövlət tərəfindən 215 milyon manat həcmində maliyyə dəstəyi göstəriləcək. Qeydiyyatda olan bütün vergi ödəyicilərinə pandemiyayla bağlı maliyyə dəstəyi proqramı barədə onların şəxsi elektron kabinetinə bildirişlər və mobil telefonlarına SMS-lər göndəriləcək. Bir qaz xəbər verir ki, bunu iqtisadiyyat nazirinin müavini Sahib Məmmədov bildirib. Mikro və fərdi sahibkarlara gəldikdə isə 300 min fərdi sahibkara dövlət tərəfindən 80 milyon manat həcmində maliyyə dəstəyi ayrılıb. Bu maliyyə yardımı 2019-cu ildə vergilərini, məcburi dövlət sosial sığorta haqlarını və işsizlikdən sığorta haqlarını ödəmiş vergi ödəyicilərinə şamil edilir. Qeyd edək ki, martın 19-da prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən, koronavirus pandemiyasının Azərbaycan iqtisadiyyatına mənfi təsirinin azaldılması ilə bağlı tedbirlerin maliyeleştirilmesi üçün Nazirler Kabinetine 1 milyar manat ayrılıp.